Ötən ilin statistikasına görə işğal dövrü ərzində Ermənistanın Azərbaycan təbiətinə vurduğu ziyanın miqdarı 244,4 milyard Amerika Birleşmiş Ştatları doları həcmindədir. Azərbaycanın flora və faunasına ziyan verən ermənilərin vəhşiliyi sərhəd tanımır. Çünki 2020-ci il 10 noyabr bəyanatının şərtlərinə uyğun olaraq Laçını, Kəlbəcəri tərk edən ermənilər gedərkən qisas məqsədilə ağacları kökündən çıxarır, meşələri yandırdılar. Prezident İlham Əliyevin 2020-ci il 29 oktyabr tarixli fərmanına əsasən yaradılan əməliyyat qərargahında təmsil edilən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları Qubadlı, Zəngilan, Cəbrayıl, Füzuli və Xocavənd rayonlarında apardıqları monitorinqin nəticələrinə görə həmin ərazilərdə yaşı 1600, 900 və 500 il olan Şərq Çinar larının məhv edildiyini müəyyənləşdiriblər. Ağacların yerində bitən 2 metrə qədər pöhrələr isə qədim çınarların bir neçə il əvvəl kəsildiyini təsdiq edir. Ümumi sahəsi 43 min hektar olan 2 dövlət təbiət qoruğu, 152 ədəd qədim ağaclar, yaşı 120 ildən 2000 ilədək olan pasportlaşdırılmış 145 şərq çınarı və digər təbiət abidələri ermənilər tərəfindən talan edilib. Zəngilanın 107 hektar ərazisində yerləşən qoruq demək olar ki, yer üzündən silinib. Çınarlıqlar hissələrlə başqa-başqa tikinti sənaye komplekslərinə satılıb. Bu baxımdan Azərbaycan Prezidenti İlham Əliyevin, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva ilə birgə fevralın 14-də Füzuli, Cəbrayıl, Zəngilan və Laçın rayonlarında səfərdə olarkən, Bəsitçay Dövlət Təbiət Qoruğunda çınar ağacları əkməsi təsadüfi hal deyil. Ermənistanın Azərbaycanın tarixi torpağı olan Qarabağı hədəfə alması da 1988-ci ildə Şuşadakı Topxana meşəsində qiymətli ağacların vəhşicəsinə qırılması ilə başladı. Xalq da öz növbəsində əzəmətli palıd, çınar meşəsinin qırılmasına etiraz əlaməti olaraq Bakıda Azadlıq meydanında miting keçirdi. Beləliklə uzun illərdən sonra Real Televiziyası Topxana meşəsində olub. Mirşahinin müəllifi olduğu Azadlığın Ad Günü sənədli filminin növbəti hissəsi 30 ilə yaxın ayağımızın dəymədiyi məşhur Topxana meşəsində gerçəkləşib. İlk dəfə olaraq qalib ölkənin qalib əsgərləri orada ağac əkməklə təbiətə yeni nəfəs veriblər.